İyul 25'inde Bakıda başlayan qoşulma məhracatının Gənclər Samitinin bugün sonuncu Şuşa sessiyası keçirilib. Samit iştirakçıları Bakı sessiyasında razılaşdırdıqları sənədləri qəbul ediblər. Şuşa akkordu kimi adlandırılan sənədə əsasən qoşulma məhracatının Gənclər Şəbəkəsi əsasında qurumun Gənclər Təşkilatı yaradılıb. Daimi katibliyi Bakı şəhərində yerləşəcək Bakı Təşkilatının nizamnaməsi və təşkilatın logo və bayrağı da Samitin Şuşa sessiyası çərçivəsində təsdiq edilib. Qoşulma hərəkatının üzv dövlətlərinin gənc nümayəndələri tədbirdə sammitdə çox aktiv iştirak edərək, onlar ümumiyyətlə Gənclər Şəbəkəsinin təşkilata çevrilməsini dəstəkləyərək ümumiyyətlə öz rollarını müsbət qiymətləndirdilər və bu artıq sammitin ümumi qərarıdır ki, Qoşulma hərəkatının üzv dövlətlərinin gənclərin beynəlxalq proseslərdə rolu artırılmalıdır və həmin bu gənclər üçün artıq yeni bir beynəlxalq platforma təsis olunmalıdır. Tədbir çərçivəsində Qoşulma Məhərəkatının Gənclər Samitinin nəticələri və Gənclər Təşkilatının gələcək fəaliyyəti ilə bağlı fikir mübadiləsi aparılıb. Bu təşkilatda təmsil olunmaq tək iştirakçı ölkələr üçün deyil, dünya üçün vacib məsələdir. Əminəm ki, gələcəkdə Qoşulmama Hərəkatının Gənclər Təşkilatı dünyada, qlobal aləmdə baş verən bir sıra hadisələrdə söz sahibinə çevriləcək. Qonaqlar Şuşanın qala divarlarını seyr edib, şəhər meydanında Azərbaycanın görkəmli mədəniyyət xadimləri, Xurşudmanın Atavanın, Bülbülün, Üzeyr Hacıbəylinin ermənilər tərəfindən güllələnmiş heykəlləri haqqında məlumat alıblar. Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksi də ziyarət olunub. Həmçinin qonaqlara işğal dövründə ermənilərin tarixi və mədəniyyət abidələrimizə vurduqları ziyan barədə də məlumat verilib. Daha sonra iştirakçılar cıdır düzündə olub, muğam sədaları altında xoş görüntünü seyr ediblər. ...25-28 iyul tarixlərində Bakıda baş tutan Qoşulmama Hərəkatı Gənclər Təşkilatlarının sammiti öz işini bugün Şuşada yekunlaşdırıb. 60-dan çox nümayəndənin qatıldığı bu sammitdə Bakıda razılaşdırılan bir çox sənədə yekun vurulub və qərar alınıb ki, Qoşulmama Hərəkatı Gənclər Şəbəkəsi bundan sonra Qoşulmama Hərəkatı Gənclər Təşkilatı adlandırılsın. Rövşən Əliyev, Bağır Kərimov, Toğrul Quluzadə, ASTV Xəbər.